Dünyanın Ali Futbol Qrupunun rəhbəri son müsahibəsində Azərbaycanda futbolun inkişafından, yüksək təşkilatçılıq işlərindən danışıb. FIFA prezidenti Zep Potter ilk olaraq ölkəmizdə ikdəfə keçiriləcək 17 yaşlı qızlar arasındakı dünya çempionatına hazırlıq işlərindən danışıb. Çempionatla bağlı görülən işləri yüksək qiymətləndirən Dünya Futbol Qrupunun rəhbəri Azərbaycanda idmanın və futbolun inkişafı ilə bağlı görülən işləri də yüksək qiymətləndirib. Bu çempionata hazırlıqla bağlı görülən işlərdən çox razıyıq. Hazırlıq prosesinin gedişatı FIFA-nı tam qanədir. Mən buna əvvəldən də əmin idim, çünki Azərbaycanda idmanın, o cümlədən də futbolun inkişafı ilə bağlı görülən işlər buna geniş zəmin yaradır. Əgər dünya çempionatlarını ev sahibliyi etmək istəyən bütün ölkələr belə çalışsalar, o zaman təşkilati işlərlə bağlı heç bir problemlə qarşılaşmarıq. Stadın sonu. Dünya çempionatı üçün təşkilat komitəsinin və AFFA-nın izlədiyi ideyalara dəstəklədiyini bildirən Zep Blatter, məsbə qamilərə görə mötəbər turnirin başlamasını səbirsizliklə gözlədiyini deyib. FIFA-nın DPR-i Azərbaycanda idmanın inkişafına xüsusi diqqət göstərən Azərbaycan prezidenti İlham Əliyevə də futbolu göstərdiyi maraq və dəstəyə görə öz təşəkkürünü çatdırıb. Dövlətimizin başçısı İlham Əliyevlə bizim dostluq əlaqələrimiz var və onun idmanın inkişafı naminə necə böyük səylə çalışdığını yaxşı bilirəm. Azərbaycanda Dünya Çempionatının keçiriləcəyi idan ilə elan olunması onu göstərir ki, ölkəniz bu möhtəbər turnirə həqiqətən də böyük önəm verir. O da qeyd etdim ki, bu qərardan təkcə futbol deyil, digər idman növləri də yetərincə faydalanıb biləcək. Bu iş ümumiyyətlə xalqın xeyrinədir. Çünki idman da mədəniyyətin bir növüdür. Buna görə də sizi xoşbəxt xalq hesab edirəm. İstağın sonu. FIFA prezidenti Həmşidin 17 yaşlı qızlar arasında dünya çempionatının keçiriləcəyi sentyabr ayında Azərbaycan səfərlədəcəyini və rəhbərlik etdiyi təşkilatın bu mundialın təşkilini ölkəmizə əvallət etməsindən məmnun olduğunu bildirib. Bu ay ölkəmizdə 17 yaşlı qızlar arasında təşkil olunacaq dünya birinciliyi haqqında danışan FIFA prezidentinin həmin müsahibəsinin əsas məqamını sizlərə təqdim edəcək but work on the same level. Dövlətimizin başçısı İlham Əliyevlə bizim dostluq münasibətimiz var və onun idman inkişafı naminə necə böyük səylə çalışdığını yaxşı bilirəm. Azərbaycan da dünya çempionatının keçiriləcəyi ilim, idman ilə elan olunması onu göstərir ki, ölkəniz bu mötəbər turnirə həqiqətən də böyük önəm verir. Bu qərardan təkcə futbol deyil, digər idman növlərində də yetərincə faydalanılacaq. Bu isə ümumi mənada xalqın xeyrinədir. Çünki idman da mədəniyyətin bir parçasıdır ona görə də sizi xoşbəxt xalq hesab edir. Hər birinizə uğurlar arzu edirəm. Sentyabr ayında görüşənəvək. Avtobrezidentlə birlikdə Rusiyanın Sankt-Peterburq şəhərində FIFA prezidenti Yozef Blat ilə görüş FIFA Women's World Cup. Uyğun təşkilat xanımlarının dünya çempionatına hazırlıq bağlı görüşlər işlərdən çox razıyıq. Hazırlıq prosesinin gedişatı FIFA-na tam qanədir. Mən bunu əvvəldən də əmin idim. Çünki Azərbaycan idmanı uğur qazanan futbolun inkişafı ilə bağlı görüşlər buna genişcəmin yaradır. Əgər dünya çempionatlarını ev sahibi etmək istəyən bütün ölkələr belə çalışsalar, o zaman təşkilati işlərlə bağlı heç bir problemlə qarşılaşmarıq. Beynəlxalq futbol qrupunun rəhbəri həmçinin AFFA-nın rəsmi internet saytına maraqlı müsahibə verir. FIFA prezidenti Zeplat də Raffa Azatla müsahibəsində əsasən ölkəmizdə təşkil olunacaq 17 yaşadək qadınlar arasında dünya çempionatı barədə danışıb. Dünya futbol qrupunun rəhbəri bildirib ki, sentyabrın 22-dən oktyobrun 13-ünə qədər Azərbaycanda keçiriləcək möhtəbər idman yarışına hazırlıqlar yüksək səviyyədə davam edir və bundan olduqca məmnundur. Bu, bu çempionatə hazırlıqla bağlı görülən işlərdən çox razıyıq. Hazırlıq prosesinin gedişatı FIFA-nı tam qanədir. Mən buna əvvəldən də əmin idim. Əgər dünya çempionatlarına ev sahibliyi etmək istəyən bütün ölkələr bir araya çalışsalar, o zaman təşkilati işlərlə bağlı heç bir problemlə qarşılaşmarıq deyəd Bladder sözlərinə əlavə edib. FIFA rəhbərliyi Mundialla bağlı Azərbaycan da keçiriləcək sosial və mədəni layihələri yüksək qiymətləndirərək çempionatda iştirak edəcək bütün futbolçuların valideynlərinin həmin ölkələrin oğlanlar və qızlardan ibarət digər yaş qruplarına aid komandaların AFFA tərəfindən ölkəmizə dəvət edilməsini çempionatа xüsusi rəng qatacağını, turnirin daha da maraqlı və həyəcanlı edəcəyini qeyd edib. İndisə daha ətraflı. Bu il ölkəmizdə təşkil olunacaq 17 yaşlı qızların Dünya Çempionatına hazırlıq yüksək səviyyədə gedir. FIFA prezidenti Jozef Blatter də ölkəmizə gedən bu işləri yüksək qiymətləndirib. Dünyanın ali futbol qurumunun rəhbəri son müsahibəsində ölkəmizdə futbolun inkişafından, yüksək təşkilatçılıq işlərindən danışıb. Çempionatla bağlı görülən işləri yüksək qiymətləndirən Dünya Futbol Qurumunun rəhbəri Azərbaycanda idmanın və futbolun inkişafı ilə bağlı görülən işləri də yüksək qiymətləndirib. Bu çempionatə hazırlıqla bağlı görülən işlərdən çox razıyıq. Hazırlıq prosesinin gedişatı FIFA-nı tam qanədir. Mən buna əvvəldən də əmin idim, çünki Azərbaycanda idmanın, o cümlədən də futbolun inkişafı ilə bağlı görülən işlər buna geniş səmin yaradır. Əgər dünya çempionatlarına ev sahibliyi etmək istəyən bütün ölkələr belə çalışsalar, o zaman təşkilatı işlərlə bağlı heç bir problemlə qarşılaşmarıq. Staffın sonu. Dünya çempionatı üçün təşkilat komitəsinin və AFFA-nın izələsülduğu ideyaları dəstəklədiyini bildirən Zep Blatter Məs bu amillərə görə mötəbər turnirin başlamasını səbirsizliklə gözlədiyini deyib. FIFA-nın rəhbəri Azərbaycanın idmanının inkişafına xüsusi diqqət göstərən Azərbaycan prezidenti İlham Əliyevə də futbola göstərdiyi maraq və dəstəyə görə öz təşəkkürünü çatdırıb. Dövlətimizin başçısı İlham Əliyevlə bizim dostluq əlaqələrimiz var və onun idmanın inkişafı naminə necə böyük səylə çalışdığını yaxşı bilirəm. Azərbaycanda Dünya Çempionatının keçiriləcəyi idman ilə elan olunması onu göstərir ki, ölkəniz bu möhtəvər turnirə həqiqətən də böyük önəm verir. O da qeyd etdim ki, bu qərarın təkcə futbol deyil, digər idman növləri də yetərincə faydalanıb biləcək. Bu iş ümumiyyətlə halqın xeyrinədir, çünki idman da mədəniyyətin bir növüdür. Buna görə də sizi xoşbəxt xalq hesab edirəm. İstadın sonu. FIFA prezidenti həmçinin 17 yaşlı qızlar arasında dünya çempionatının keçiriləcəyi sentyabr ayında Azərbaycanı səfər edəcəyini və rəhbərliyi etdiyi təşkilatın bu mühdiyanın təşkilini ölkəmizə əvalet etməsindən məmnun olduğunu dələ gətirib. Rusiya futbolunun 100 illik yubiley tədbirində iştirak etmək üçün bu ölkəyə səfər edən FIFA prezidenti Zeplatr, Axpa prezidenti Rəvənə Qabdulloğlu ilə görüşüb. Bundan sonra AFFA-nın rəsmi saytına müsahibə verən Dünya futbol qrupunun başçısı Azərbaycanda ilk dəfə keçiriləcək 17 yaşadək qadınlar arasında dünya çempionatına hazırlıqla bağlı görülən işləri qiymətləndirib. Bu çempionatın hazırlıqla bağlı görülən işlərdən çox razıyım. Hazırlıq prosesini, prosesinin gedişatı FIFA-nı tam qane eləyir. Mən buna əvvəldən də əmin idim. Çünki Azərbaycanda idmanın, o cümlədən futbolun inkişafı ilə bağlı görülən işlər buna geniş zəmin yaradır. <laughs> Bu çempionata hazırlıqla bağlı görülən işlərdən çox razıyım. <yük> Hazırlıq prosesinin gedişatı FIFA-nı tam qane edir. Mən bunu əvvəldən də əmin idim. Çünki Azərbaycanda idmanın, o cümlədən futbolun inkişafı ilə bağlı görülən işlər buna geniş zəmin yaradır. Əgər dünya çempionatlarına ev sahibliyi etmək istəyən bütün ölkələr belə çalışsalar, o zaman təşrihati işlərlə bağlı heç bir problemlə qarşılaşmarıq. AFFA-nın 17 yaşında qızlar arasında Azərbaycanda keçiriləcək dünya çempionatı ilə bağlı təqdim etdiyi sosial və mədəni layihələr bizi həddindən artıq sevindirir. Bununla yanaşı çempionatda iştirak edəcək futbolçuların valideynlərindən, həmin ölkələrin oğlanlarından və qızlarından ibarət digər yaş qruplarına aid komandaların AFFA tərəfindən Azərbaycanə dəvət edilməsi çempionatə xüsusi rəng qatacaq. Turnirin daha da maraqlı keçməsinə səbəb olacaq. Bu və digər ideyalarınız bizi sevindirir. Belə gözəl və inanılmaz layihələri görmək üçün çempionatın başlanmasını səbirsizliklə gözləyirik. Çünki bu regionda və belə mədəni tədbirlər çərçivəsində 17 yaşa qədər qızlar arasındakı dünya çempionatı keçirmək bütün dünyada qadın futbolunun inkişafına böyük təkan verəcək. Bu işə böyük dəstək verdiyinə görə dövlət başçılığına və Afan rəhbərliyinə dərin minnətdarlığımı bildirirəm. FIFA bu çempionatın keçirilməsinin Azərbaycana həvalə edilməsindən məmnundur. Dövlətinizin başçısı İlham Əliyevlə bizim dostluq əlaqələrimiz var və onun idmanın inşafı naminə necə böyük səylə çalışdığını yaxşı bilirəm. Azərbaycanda dünya çempionatının keçiriləcəyi ilin idman ilə elan olunması onu göstərir ki, ölkəniz bu möhtəvər turnirə həqiqətən də böyük önəm verir. Onu da qeyd edim ki, bu qərardan təkcə futbol deyil, digər idman növlərində də yetərincə faydalanıla biləcək. Bu isə ümumi mənada xalqın xeyrinədir. Çünki idman da mədəniyyətin bir növüdür. Buna görə də sizi xoşbəxt xalq hesab edirəm. Hər birinizə uğurlar arzu edirəm. Bu ilin sentyabr ayında görə bilərsiniz.